Bugün günortaya doğru 20 sayılı məktəbdə həyəcan yaşanıb. Qaynar xəttimiz olan 203-0202 sayılı telefona zəng vuran şagirdlər məktəbə qaz sızdığını bildirirdilər. Məkdaşımız Ruslan Eldaroğlu dərhal adı çəkilən məktəbdə oldu. Bakıda orta məktəbdə təhlükəli vəziyyət yaranıb. Nərmanov rayonunda yerləşən 20 saylı orta məktəbin müvəqqəti yerləşdiyi binada kəskin qohunun yayılması nəticəsində təhsil ocağının bütün şagirdləri təxliyə olunub. Hadisə yerində halı pisləşən 4 şagirdə isə təcili tibbi yardım briqadasının həkimləri tərəfindən yardım edildiyi deyilir. Əraziyə hüquq mühafizə orqanlarının və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Yayılan qohunun müəyyən edilməsi üçün səyyar laboratoriya maşını da məktəbə gətirilib. Nazirliyə əməkdaşlarının rayonun qaz təchizatı idarəsi ilə birgə apardığı yoxlamalar zamanı məlum olub ki, 2 ildir ki, istifadəyə verilən binada qaz xətti ümumiyyətlə olmayıb. Ehtimal olunur ki, təhsil ocağına yayılan bu qoxu hansı kimyəvi məhsula aiddir. Hazırda həmin qoxunun məktəbə necə yayılması və maddənin növünün müəyyən edilməsi istiqamətində işlər aparılır.